1906-cı ildə Cavid ilk dəfə İstanbula gəlmişdi. İstanbul Universitetində tələbəliyə başlamışdı. İndi üstündən böyük zaman keçəndən sonra Cavid yenidən İstanbul Universitetinə qayıdıb. 140 yaşının tamamında Cavid İstanbul Universitetində tələbələrlə görüşür-yenidən Buranın müəllimləri ilə görüşür, İstanbulu ilə görüşür və bir zamanlar addımladığı dəhlizlərdə yenidən addımlayır. Bu Cavidin yeni dirilişi deməkdi. 1982-ci ildə Cavid unudulmaz ulu öndər Heydər Əliyevin Vətəndaş qeyrəti sayəsində uzaq Sibirdən Azərbaycanə qayıtdı. 100 yaşının tamamında əslində o yenidən dönürdü Azərbaycanə. Əsərləri tam halda yenidən nəşr edildi. Bir çox əsərləri ki illərcə yasaq edilmişdi, səhnələrə gəldi. Cavidi Azərbaycan insanı və Şərq dünyası böyük ölçüdə tanımağa başladı. Və düşünürəm ki Cavidin bu gün İstanbula qayıdışı 140 yaşının tamamında yenidən İstanbulda, Türkiyədə belə təntənə ilə onun il dönümünün bayram edilməsi əslində onun növbəti böyük qayıdışının başlanğıcıdır. İnanıram ki, Türkiyədə də bundan sonra Cavid'in bütün əsərləri Türkiyə türkçəsinə də müəyyən qədər uyğunlaşdırılaraq nəşr ediləcək. Onun haqqında yeni əsərlər də yaranacaq. Cavid əbədi deməkdir və onun əbədi olanın qayıdışları əlbəttə ki, bundan sonraki on illər və güzəllər boyu da daim davam edəcək.